Əlbəttə, Zəngəzur, elə Yerevan da, Göyçə də, indiki Ermənistanın əksər əraziləri kimi Azərbaycanın qədim əraziləridir. Amma çox təəssüf ki, bu artıq keçmişdə qalıb. Baxın, Azərbaycanın başqa əraziləri də var ki, indi başqa qonşularımızın ərazisi hesab olunur və beynəlxalq hüququn şərtləri var. Biz başqalarının ərazi bütövlüyünü tanıyırıq. Amma buna baxmayaraq, nəyə görə sizin o xatırlatdığınız bəyanatlar verildi? Mən də rast gəldim ona, İlham Əliyev Zəngəzurun diplomatik yoluna mümkün olmasa, alınmasa, hətta zor yolu ilə əldə olunacağından danışırdı. İki başlı ifadələr var və burada klassik populizm nümunəsidir. İfadələr elə işlədilib ki, daxili auditoriya elə gəlsin ki, Azərbaycanın dövlət başçısı deyir ki, Zəngəzuru bizə verməsələr gedib ordumuz həmin ərazilərdə alacaq. Alacaq bu mənanı kəsb eləyir. Xüsusən də, belə deyək ki, ictimai fikirdə. Və İlham Əliyev də əslində elə bu nəticənin çıxarılması üçün ifadəni işlədib. Amma özü fərqindədir ki, axı özü dönə-dönə deyib ki, biz Ermənistan ərazi bütövlüyünü tanıyırıq, Tovuz döyüşlərində Ermənistan ərazisindən Tovuza o hücumlar olanda biz ora əks hücum eləmədik. Çünki Ermənistanın Rusiya ilə hərbi birliyi var. Ermənistanın dünya tərəfindən tanınmış sərhədlərinə bizim hücumumuz olacağı təqdirdə Rusiya ordusunun legitim olaraq Ermənistanı qorumaq öhdəliyi var. Və dönə-dönə Rusiyanın prezidenti elan edib ki, biz o öhdəliyimizə sadiqik. Əslində elə o məqsədlə də Ermənistanı Azərbaycanın, Türkiyənin ehtimal olunan hücumlarından qorumaq adı ilə əslində o gümrüdəki hərbi bazada saxlanılır. Yəni İlham Əliyev də bunları bilir. Məsələn, hansısa bir beynəlxalq təşkilatın təmsilçisi ondan soruşsa, deyəcək ki, mən əlbəttə ki, Zəngəzurdan keçən nəqliyyat dəhlizini nəzərdə tuturdum. Siz nəyə başa düşmüşsünüz ki? Amma ölkənin daxilində isə elə bir algı yarandı ki, güya biz hansı ki, Xankəndini ala bilmirik, Laçını ala bilmirik, Xocalını, Əsgəranı, Xocavəndi, Ağdərəni azad eləyə bilmirik. Hansı ki, mübahisəsiz Azərbaycan əraziləridir. Amma 100 il bundan əvvəldən Ermənistanın ərazisi kimi təsbit olunmuş Zəngəzuru almağa çalışırıq və bunu zor yolu ilə eləməyə sanki hazırlaşırıq kimi bir təsirat yarandı. Bəs nəyə görə dövlət başçısı bu populizmə getdi? Açıq danışmaq lazımdır. Burada bizim xalq olaraq öz məsuliyyətimiz də var, bilirsiniz. O da görünür, internet televiziyalarına baxır və görür ki, müəyyən siyasətçilər çox rahatlıqla, qeyri-real mövzulardan danışırlar. Məsələn, həmin o Zəngəzurun alınmağından danışırlar. Və ona baxan vətəndaş da ona sual eləmək əvəzinə ki, yaxşı, bizi ala biliriksə, elə başlayaq əvvəl Laçından, Xankəndindən, Xocalıdan və başqa rayonlarımızdan. Nəyə görə kifayət qədər ciddi beynəlxalq reaksiya doğuracaq və qarşımızda Rus ordusunu çıxaracaq bir addımı atırıq biz? Bu sualı verən yoxdur. Əksinə, alqış, bəyənmə, təqdir gəlir. Görünür, o da başa düşür ki, son 6 ayda müharibə dövrü qazandığı reytingi itirib, həmin o reytingi bu şəkildə qaldırmaq istəyir. Görür ki, başqaları Zəngəzurdan danışanda hamımız diqqət eləyirsiniz, sual vermirsiniz ki, niyə görə axı Laçın yox, Xankəndi yox, Xocalı yox, Ağdərə yox, Xocavənd yox, nəyə görə Zəngəzur o sual verilmir? O da düşür, həmin o kampaniyanın təsiri altında belə iki başlı ifadələr işlədir. Amma bir daha vurğulayıram ki, əlbəttə ki, beynəlxalq təşkilatlar tərəfindən, tanınmış beynəlxalq mətbuatın nümayəndələri tərəfindən o sual veriləndə İlham Əliyev deyəcək ki, mən onu nəzərdə tuturam ki, Zəngəzurdan keçən nəqliyyat dəhlizi, kommunikasiyalar açılmalıdır. Və bu məsələdə prinsipi haqlıdır və bilir ki, o nəqliyyat dəhlizi açılacaq. Ona görə də bəribaşdan o leksikonla danışır ki, sabahları o nəqliyyat dəhlizi açılanda sanki bu İlham Əliyevin hədələrinin nəticəsi kimi çıxsın ortalığa. Amma əslində bilirsiniz niyə görə o nəqliyyat dəhlizinin açılmasına İlham Əliyev əmindir? Çünki həmin o Zəngəzur ərazisindən keçəcək dəmir yolu ki, Azərbaycanı Naxçıvanla bağlayacaq, əslində həmin dəmir yolunun açılması bizdən daha çox Rusiyaya lazımdır, Ermənistana lazımdır. Bizim prinsipcə artıq şükürlər olsun, Naxçıvanın ciddi bir blokadası yoxdur. Bilirsiniz, Naxçıvanın Türkiyə ilə əlaqəsi var, Türkiyə üzərindən əlaqəsi var, İran üzərindən əlaqəsi var.
Zəngəzurdan keçəcək həmin o kommunikasiya da Rusiyanın kontrolunda olacaq. Bizim üçün çoxmu fərq eləyir ki, həmin yol İranın kontrolunda olsun, yoxsa Rusiyanın? İkisində də problem çıxa bilər hansısa bir tarixi şəraitdə. Türkiyə ilə əlaqələrə gəldikdə isə bizim daha etibarlı yolumuz var. Bakı-Kars dəmir yolu işləyir Gürcistan ərazisindən. Ona nə Rusiya müdaxilə eləyə bilər, nə Ermənistan. Amma Zəngəzurdan keçəcək həmin o kommunikasiya dəhlizinə. Hər zaman Ermənistan da Rusiyada müdaxilə eləyə bilər. Yəni o heç zaman bizim öz mülkiyyətimiz olmayacaq. O ərazini bizə verməkdən söhbət getmir. Orada dəhlizdən Rusiyanın Federal Təhlükəsizlik Nazirliyinin nəzarətində olan nəqliyyat dəhlizindən söhbət gedir və bu Rusiyaya lazımdır ki, Ermənistana, Türkiyəyə, İrana özünün nəqliyyat dəhlizini, dəmir yol dəhlizini düzəltsin, açsın. İlham Əliyev də bilir ki, Rusiya buna nail olacaq, Ermənistana qəbul etdirəcək. Ona görə deyir ki, əgər xoşluqla qəbul eləməsələr zorla qəbul etdirəcəyik. Əslində isə zorla qəbul etdirən Rusiyadır. Rusiyaya lazımdır bu. Bu işdən qazanan daha çox Rusiyadır. Yeri gəlmişkən Ermənistan özü də çox qazanır. İranla dəmir yol əlaqəsini başqa cür yarada bilmirdilər. Faktiki olaraq Ermənistan həmin bu yolun açılması ilə həm Gürcistan üzərindən Rusiyaya qarşı olan yoluna alternativ əldə edir. Çünki artıq Gürcistanı öz aləmlərində nə Ermənistan, nə Rusiya etibarlı partner saymır. Çünki Gürcistan çox sürətlə, iri addımlarla NATO-ya doğru gedir, Avropa Birliyinə doğru gedir və son müharibə zamanında, məsələn, hərbi yükləri buraxmadı öz ərazisindən heç kimə. Deməli, Gürcistana alternativ yol tapırlar Rusiya ilə öz aralarında və İranla öz aralarında. Başqa sözlə, bizim üçün əlbəttə məsələnin mənəvi tərəfi güclüdür və mən başa düşürəm ki, həssaslıq var burada ki, biz öz ölkəmizdə minək burada qatara, rahatça gedək Naxçıvana, Naxçıvan əhalisi gəlsin bura, bu bizə müəyyən bir üstünlüklər gətirir. Amma oturub nəticəni hesablasaq, əslində Rusiyanın, hətta Ermənistanın həmin bu nəqliyyat dəhlizinin açılmağından xeyri bizdən çoxdur. Və ona görə də onu Rusiya nail olacaq. Və Ermənistan buna məcburdur, əslində özünün də marağına uyğundur. Və ona görə belə bəyanatlar verilir, burada da yenə də həmin o İctimai rəyi çaşdırmaq cəhdləri var.